Yeni il ərəfəsində daha bir qrup şəhid ailəsi və Qarabağ müharibəsi əhalisinə yeni yaşayış binalarında mənzillərin açarları təqdim edilib. Beləliklə, indiyədək bu qəbildən olan insanlara verilən mənzil və fərdi evlərin sayı 7208-ə çatıb. Mövzunu əməkdaşımız Tural Qurbanov davam etdirəcək. Qarabağ müharibəsi və şəhid ailələrinə il ərzində nəzərdə tutulan 934 mənzildən artıq çox hissəsi öz sahiblərinə təqdim edilib. Bugün isə həm Qaradağ rayonunda, həm də Abşeronda ümumilikdə 30 mənzil bu qəbildən olan insanlara təqdim edilib. Mənzillərin 15-i Qaradağ, digərləri isə Abşeron rayonu payına düşür. Mənzillə təmin edilənlər içərisində 1994-cü ildə düşmən təxribatının qarşısını alarkən yaralanan Qarabağ qazisi Vüqar İskəndərov da var. Sizi təbrik edirəm. Bugün də mənzil alanlar içərisində sizin də adınız var idi. Bax, gəldiniz, evlə tanış oldunuz. Hansı hissləri keçirirsiniz? Deməli, ilk öncədən heç inanmağım da gəlmirdi. Ancaq içəri girəndən sonra həqiqi gördüm ki, çox belə işçilik sistemi təchiz olunub, qaz təchiz olunub, hər bütün şərait yaradılıb da, yəni qalıb bir dənə girib yaşamağa. Bir qrup şəhid ailəsi və Qarabağ müharibəsi əhalisinə mənzil Abşeron rayonunun Məmmətli kəndində də verildi. Şəhid milli qəhrəman Mətləb Quliyevin ailə üzvləri də dövlətin dəstəyi ilə əhatə olunub. Üç otaqlı ev verdilər həm də bizə. Hər şey öz qaydasında, həqiqətən də insan özü öz evini remont eləyər də, belə istədiyi kimi, bax istədiyim kimi. Hər bir şəraiti var, gözəldir. Bunu da bizə eləyən dövlətdir. Bu cür şəraitli, mətbəx mebeli, bütün hər bir şeylə təmin olunmuş, evlə təmin olunmuşuq. Çox sevinirik, çox həyəcanlıyıq. Qabaqdan yeni il gəlir və bizim üçün, ailəmiz üçün iki qat sevincdir ki, biz bayramımızı da öz yeni evimizdə qeyd eləyəcəyik. İl ərzində nəzərdə tutulan 934 mənzil və fərdi evin çox hissəsi bu qəbildən olan insanlara paylanılıb. Bununla da indiyənədək verilən mənzil və fərdi evlərin sayı 7208-ə çatıb. Bizim həssas qrupdan olan şəxslərə dövlət tərəfindən göstərilən sosial təminat, sosial rifahın gücləndirməsi tədbirləri daha da genişlənir. Çünki bu il sosial islahatlar baxımından zəngin bir il olmuşdu və düşünürük ki, müavinatlar, təqaüdlər, pensiyalarına yanaşı, avtomobil və mənzillərin də verilməsi bizim vətəndaşlarımız üçün çox gözəl dəstəkdir. Çox intensiv iş qrafiklə biz bu mənzil təminatı proqramını icra edirik. Çünki biz istəyirik ki, bu 930 evi çatdıraq bu il ərzində və düşünürük ki, dekabr ayında bir çox şəxslər artıq öz yeni evlə bu yeni verilmiş mənzillərdə keçirəcəklər. Müharibə əhalilərinin sosial rifahının yaxşılaşdırılması işləri çərçivəsində təkcə ötən il həmin vətəndaşlara 265 avtomobil, bu il isə nəzərdə tutulduğundan 3,2 dəfə çox olmaqla 600-ə yaxın avtomobilin təqdim edilməsi nəzərdə tutulub. Onlardan 500-ə yaxını artıq sahiblərinə verilib. Ümumilikdə indiyənədək vətəndaşlara 6465 mini avtomobili təqdim edilib. Tural Qurbanov, Samir Səfərov, Nuran Ələkbərli, Rövşən Ağalarov, xəbərlər.